Azərbaycan tərəfi əlavə şərtlər irəli sürdüyündən ATƏT-in Minsk qrupunun həmsədirləri Qarabağa səfər edə bilmir. Bunu aprelin ikisində müxalif İşıqlı Ermənistan Partiyasının sədri, parlamentdəki eyni adlı fraksiyanın sədri Edmond Marupyan bildirib. Həmsədirlər indiyədək Qarabağa Laçından keçərək gediblər. Ancaq indi Azərbaycan onların qarşısında şərt qoyub ki, Qarabağa yalnız Ağdamdan keçməklə gedə bilərlər. O vurğulayıb.